Qabları yu, paltarları yu, evləri yığışdır, yeməyi bişir. Mən bu cür yaşamaq istəmirəm. Mən başa düşürsən? Hey, rahat ol. Hər şey yaxşı olacaq. Necə? Gedək göstərim. Deməli bunu bura sən köçəndən bəri eləyirəm. Bu səbəti görsən də, bilmirəm bu necə baş verir bura, evdir ya nədir. Amma bura qoyduğum bütün kirli paltarlar nə tərsə səhər gün tərtəmiz qatlanmış şəkildə kravatın üstündə olur. Ciddi sənsən? Birinci dəfə mən deyə inanmamışdım. Amma bu davamlı baş verir. Və bunu sən necə deyəcəyini bilmirdim. Sən dəli olmusan. Yoxla bax. Amma seçilmiş adam mənəm. Sən də şərməyə bilər. Allah sən ürkücü bu. Yox gözlə. Başqa şey də var. Boşqab, stəkan, pizza kutuları, kirli salfetka. Bu jurnaldə qoyduğun hər şey. Səhər gün təmizlənir. Bəzən olur ki, yaman gündə olur da. Amma növbəti gün gəlib baxırsan ki, hamısı yoxa çıxıb. Möcüzədir. Həqiqətən. Yox, məni tərk eləyəməz. Danışın da nə oldu indi? Deməli, gecəni bir ailəmə ayıldım, içki içdim, yemək yedim bu sehirli jurnalin üstündə. Ondan sonra hər şey öz-özünə təmizləndi. Dəlisən sən? Yox, dəli deyil. Bu jurnalin də evdə məndə də var.